kanala abunə olmağı və bildirişlər açmağı unutma. Hər kəsə salam, Trigintersept-im kanalındasınız və bugün heç kimin görmədiyi, amma bir çoxunun eşitdiyi o əfsanəvi oyun gəlir. Back for Blood, qan üçün geri, qan üçün dala, qan üçün zadniya, qan üçün arxaya qaydış. Qısaca, Left 4 Dead oyununun davamı. Bəli, Left 4 Dead-də biz zombilərdən qaçırdıqsa, bu oyunda zombilər bizdən qaçır. Killing Floor oyununa oxşuyur, Dirty Bomb oyununa oxşuyur, biraz Left 4-ə oxşuyur, hər oyundan çüt-çüt oxşuyur, hər oyundan çüt-çüt nəsə götürüb, nəticədə belə bir oyun yaranıb və bu oyunun yaradıcıları təbii ki, Left 4 oyununun yaradıcılarındandır, yəni eyni komandadır və ya azından həmən o Left 4-ü yaradan adamlar var bu komandada. Qapalı deyil, açıq beta testi açar göndərdilər, açara limitli vaxt qoydular, ona görə də çox limitli şəkildə oynamalıyam. Video çox qısa olacaq. Bu oyunda kart sistemi reallaşdırılıb, yəni sən belə bir şəkildə oyuna girməmişdən əvvəl bir dəstə kart yığırsan, bu ümumi oyunun kampaniyası, oyunun hekayəsi üçün kartlardır. Standart kartlar budur, mən burada yığdığım bir də kart var, o da eyni poxtdur, sadəcə mırta yığdım təkrar. Gördüyünüz kimi bu kartlar bizə oyunda müəyyən özəlliklər verirlər. Yəni bir də müəyyən bonuslar verirlər. Bunları belə götürəndə bunu save elədik, qaldı, fiso. Bundan niyə 3 dənədir? Bundan niyə 3 dənədir, ala? Nəysə, çoxaldı bunlar mən istəmədən də. Bunları silirəm, özümüz dəstə yarada bilirik. Özümüzlə oyuna apardığımız kartlar məlum məsələ bizim oyundakı hər şeyimizə təsir eləyəcək. Daha doğrusu seçdiyimiz şeylərə, özəlliklərə təsir eləyəcək. Starter deyilə, hə. Bunu silək. Oyunda bir çox bug var. Məlum məsələ, çünki yeni oyundur və beta testi sadəcə. Dəstəni yığırsan, gedirsən belə gic-gic adamlar öldürməyə, daha doğrusu zombiləri öldürməyə və missiyalar da var. Sürətli oyun və ya hekayə. Hekayəyə davam eləyir, artıq mən bir növ bir hissə keçdim, atca keçdim orada hekayədə bir oyun keçdim və baxdım ləzzət elədi, niyə də yox, yəni oyunu almağa dəyər mənim fikrimcə. Azından Left 4 Dead həvəskarısansa və kart mexanikası sənin xoşuna gəlirsə. Düzün desəm, bunun bu oyunun interfeysi deyək, menüsü çox qarışıqdır, çətindir. Çoxlu yazılar, çoxlu ikonlar, bilmirsən hara vurasan, bilmirsən hara gedəsən, nə eləyərsən. Yəni, baş qarışır, çox rahat şəkildə baş qarışır. Amma dostlarla oynayacaq, məncə o oynanılacaq çox maraqlı bir oyundur. Baş aça bilsən. Belə bir kubik resurs verir bizə oyunu bitirəndə. O kubik resurs bizə kartları açmağa kömək eləyir. Bir növ qutu falan açılışı yapıyoruz, zad eləyirik. Belə. Oyunu başlayanda verilən adamlardan birini, karakterlərdən birini seçməlisən. Və salam. Belə bir şeylər var burada, rekrut falan, özümüz üçün seçə biləcəyimiz fon var, işarə var. Bu nə dala? Belə zombilər var burada. Zombilərin mexanikaları, yəni özlərinə aparmaları, davranışları Left 4 Dead-dən götürülüb bəziləri təbii ki, hamısı yox. Və burada gördüyünüz kimi bu level oyunu keçdikcə bizə kartlar açmağa imkan yaranır. Və mən hələ də tapa bilməmişəm komanda. Niyə? Təzə oyun tapa bilmədim deyə oyunun yarısından qoşulmalı oldum kiminsə oyuna və belə bir yerdə açıldı ekran. Ətrafda zombilər var, çoxlu zombilər var və bu bizim mağazadır, məlum məsələ. Mağazadan nəsə ala bilərəm əgər xalım varsa və xalım heç nəyə çatmır deyə prosta adi bu çıbıqla, çıbıq da deyilə bu nə dəlimdəki, mismarlı taxta ilə oynamalı davam edəcəm. Çünki oyunçumun əsas silahı budur, yəni seçdiyim oyuncu. Hər oyuncunun öz silahı var və of, sniperə bağla, bu baretdir. Səhv eləmirəmsə, bu baretdir. Davam eləyək. Maşınlara vurmaq olmaz təbii ki, çünki maşınlar zombiləri oyadır. Bu arada bu oyunda quşlar da var, hansılar ki zombiləri oyadır. Bəli, bu oyunda hər şey zombiləri oyadır.
Stamina işarəsi var, artıq qaça bilirik. Left 4 Dead-dəki kimi limitsiz gücümüz yoxdur. Və zombilər burada niyə belə sablet canlıdırlar? Oba, görsünüz, quşlara toxunmaq olmaz. Xiyar. Neyse, mən bu oyunu ikinci dəfə girəm deyə artıq bilirəm ki, quşlar oyatmaq olmaz. Quşlar pisdir. Ona görə də quşlardan yan qaçdım. Amma bu qaqaş Step Pro, ögey qardaş Step Pro bunu bilmirdi yəqin ki. Davam eləyək. Bu oyunda bu yaxınlarda bu arada bu yaxınlarda bu oyun ətrafında kiçik bir skandal yaşandı. Halbuki bu oyun təzə çıxıb beta testdə. Zombilərdən biri qadağan olunmuş N sözünü deyir təsadüfən bug nəticəsində. Burada bu arada məni necə qaldırasınız sonra? Qaldıra bilərsiniz məndə. Mən də qalxmaq istəyirəm. Oy, bu nə dala? Əbi qoyma, yedi də axı səni bu. Qışqır mə. Amıx. Tak. Belə deyim də sizə, zombilər Left 4-dəki kimi deyil. Left 4-də zombilər biraz cansızdır. Burdakılara baxın, adama şey də verir, yəni cavab da qaytarır, hələ şapalaq da qoyur üstdən. Oy, bla, bu nədir? Bu nədir? Bu nə dola? Aa, Left 4-dəki bombadan. Bu Left 4-dəki bombadan o yekə nə idi bilmirəm, amma çox yekə göründü, amma nəsə nəticədə çox asan öldü. Ya da ki, nə bilim. Bu nədir? Partadana nə olur bunu? Nəysə, qırıram hər ehtimal qarşı. Oh, qəhb, şey, içində nəsə çıxdı. Sən niyə bugündəsən, ala? Unitaza düşmüsən elə bil. Kənd tualetinə düşmüsən elə bil, unitaz da yox. Deməli belə, heç bir şey. Oyun maraqlıdır, görsünüz, hər yerdə ət var. Bilmirəm yaxşıdır, bilmirəm pis. Amma əsas odur ki, Left 4-dəki kimi sıxıcı deyil zombilər. Yəni, buradakılar dediyim kimi zombilər, görsünüz, borzudur. Sənə atvetka da qaytara bilirlər burada. Yəni, qaytarıb bir nərə şapalaq qoyursan, sənə cavab verir. Mən əlimdəki baretlə çox da şey eləyəmirəm də bu zombilərlə. Bu arada burada Left 4-dən daha çox əşya götürə bilirsən özündən. Left 4-də 1-2 dənə əşya götürürsən, sən bintdir bu. Ha, bintim var mənim. Ha, bintim var imiş mənim, yaxşı. Detallaşmanı görsəz, unitazı qıra bilirik. Unitazı qıra bilmirik, minus 1. Kimdə orada, nəyə yerə saldı? Ha, tərəfə getməliyik. Neçə nəfər ya bu arada? Aha, 2 dənə NPC-dir, yəni oynaya bilmədiyimiz adam. 4 dənə oyuncudur cəmi, yəni... Oyunçulardan bot var, yox, yox, tamı real oyuncudur. Burada nədir? Bu arada bu da lootbox-dur. Məndə bunun üçün silah yoxdur. Nəsə, adamları çağırmalı oldum. Aha, baret. Gülləni yenilə görüm. Quşlar var qabaqda, zombilər var. Of! Qalxma, qalxmamıq. Qalxma, yer yoxdur maşında. Qalxma, yer yoxdur. Qalxma, bilək. Ha, mən qov getdilər hamısı. Oğraşdığa bax, ya, komanda, bilək. Arada, bu arada komandada bir dənə bot var məndən əlavə. Bu, ya, mən qaça bilirəm, yadıma düşdü. Keçən oyunda stamina kartı götürmüşdüm deyə çox qaça bilirdim. İndi nəsə az qaçıram. Amıq. Oy, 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 oy. Aha, deməli hər xəritədə missiyalar var, əlavə missiya da var hər xəritədə, yəni... Aha, bu da oyun daxili puldur, oyun daxili pul dediyimiz Killing Floor oynamışsınızsa görmüşsünüz, hər level arası kiçik bir fasilələr var. Bu nədir? Kalaş, vsoy, mənə bu lazım idi. Yoxsa bareti almışam əlimə. Ən yaxşısı budur, bu nədir, bu nədir? Aha, belə. Dək, unitaz, burada belə. Güllələr varmı? Güllələr var, amma nə qədəm çox güllə olsa o qədəm yaxşıdır, məlum məsələ. Buradan ara davam edirik. Sən niyə unitazdasan, amıq? Gəl. Aha, bu nəsə təhlükəli bir şey oxşuyur. Prosta bunları gülləliyək.
Bu arada çok süper silahdır, ben bunu beğendim. Bir iki güllə bəs eləyir də bunlara. Deyim ki, zombiler zayıfdır. Yox, zombiler zayıf değil, silah yaxşı silahdır. Ve silahın atış gül... Oh, oh! Zombiye bak, bug'ı gördünüz. Zombilerin fizikasından biraz problem var. Aha, bu hardan çıxdı belə? Bu kimdi? Başka? Oh, cırıq cırıq oldu. Belə deyim də sizə, yeni grafika ilə bildiyimiz Left 4. Yeni grafika ama köhnə mexanika. Grafika, mexanika. Nice coffee oldu. Devam edelim, devam edelim. Demeli, mən təqdim olunan açarların saat limiti var, təəssüf ki. Və mən bu oyunu artıq elə vaxtı açarını aktivləşdirdim ki, mənim vaxtım az qalıb bu oyunda. Və video qəfildən kəsilərsə bilin ki, vaxtım bitdi. Amma çalışacağım ki, azından bu oyunu axıra qədər, bu missiyanı deyək, bu tapşırıq axıra qədər, xəritəni axıra qədər bitirək. Of, of, partlayan basoklar var, əla. Bir oyundaki partlayan basoklar var, o oyun eğlenceldir. Burada nəsə var, maraqlı. Fənərimiz yoxdur, fənər aktiv eləyə bilmirik. Left 4-də eləyə bilirdik, yadımdan çıxıb. İndi deyəcəksiniz ki, daimi olarak Left 4, Left 4 deyirəm. Bu oyun bir növ Left 4-ün davamı sayılır. Back for Blood, yəni Left 4-də biz zombilərdən qaçırdıqsa qorxub. Back for Blood'da artık biz özümüz zombilerin olduğu yere gedirik. Yani artık biz korkmuruq heç nədən. Bir növ qısas almağa qayıtmışıq. Oyunun konsepsiyası budur mən bildiyim qədər, oxuduğum qədər. Və bu oyun Left 4-ün davamı olduğu üçün məlum məsələ ki, mən onu Left 4-lə müqayisə eləyəcəm. Avtomatik olaraq. Çünki bir Left 4-lə müqayisə eləmiyorum, bir Killing Floor-la. Amma nə bilim, Killing Floor'a heç də oxşamır. Killing Floor biraz hardcore'dur, yani orada öyle bir mexanikalar var ki, bu arada zombilerin ölmeyini göstermeye çok güzel bir şeydir. Fikir verseniz, öldürən vaxtı balaca kırmızı X gelir. Warface'da bu şey var idi, adam öldürəndə X çıxmağı. Bu ne dala? M16. Məndəki bənövşəyi rəngdir deyə mən özümdəki kalaş saxlamaq istəyirəm. Aha, gülləm də yoxdur, ne güzel. Gülləm yoxdur. Gözəl deyil təbii ki, yani sarkazmdır, ama deməli dəqiqliyi daha yuxarıdır, ama zəifdir. Yaxşı, çıxaq görək. Belə eləyək bunu. Ha, yandırma, yandırma amıq. Oy, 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 oy. Aha, deməli bundan döşədikcə də staminamız ölür, məlum məsələ, yəni gücümüz çatmır. Oy, bilə nə qədəmdilər ala. Amıq, sən bunu partlatma. Ux, nə pis getdi, ala. Bizim tanıdığımız zombilərə azca oxşarlıq var, prosto hamısı keçəlləşib. Uf, bu nə gündəl, ala. Biraz keçəlləşib zombilər. Biraz yox, konkret keçəlləşib hamısı. Biz bunu partlatmalıyıq, yoxsa necə? Fikir verin, keçəldi dedi, hamısı agresivdir. Komandada ən uzun saç məndədir deyə məndən yapışırlar birinci. Aha, xeyli zombilər var. Biz bunları onda necə eləyək? Bəlkə bunları necə qarşısını... Uy, blə, nə qədəm dala. Oy, bu nədir? Amıq! Ha, bu qusan idi, belə başa düşdüm. Fikir verin, zombilərə dəydikcə belə... Oh, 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 nə qədəm süsəlsiz. Ay, vah! Hə, onlar sonsuza kimi gəlirmiş. Bir güllə, yox, qutardı gülləmiz. Ümid eləyək ki, qabaqda hardasa güllə yeri ola. Bu puldur. Bu nədir belə? Bu, yox, bu lazım deyil. Öz silahım gözəldir. Öz silahım möhtəşəmdir. Aha. Deməli, bu missiyada belə başa düşürəm ki, bu xəritədə biz zombilərin o gəldikləri yeri partlatmalıyıq ki, zombilər gəlməsin. Bint istifadə eləyərək deyir sağalt dostunu. Belə deyim də, dostumdan əlavə mən özümün cana ehtiyacım var. Aha, güllə. Ox, babat. Güllə, ama güllə verdi bu. Niyə ki, mən güllə götürməliyəm axı. Bu nədir?
Ha bu öz ha özümü sağaltmaqdır. Aha. Bintlərim var idi. Okey, bintlərim var idi. Bəs mən niyə güllə dəyişə bilmirəm? Aha, təhlükəsiz otağa getdir. Gedək. Gedək, təhlükəsiz otaq hardadır? Vəsə. Bu da bizim məşhur safe zonumuz. Amıq gir içəri. Vəsə. Vəsə, bu qədər. Hadi gir damıq. Qapı ilişəndə görsünüzdə nə günə düşür adamlar. Ona görə bu, yadınızda saxlayın. Hadi hara çıxırsan amıq. Yadınızda saxlayın. Oyun bütün oyunlarda qapı ən əyləncəli şeylərdir. Qıraqdakı soldakı qız əslində mən olmalı idim, amma mən deyiləm. Potaşam. Mən niyə potaşam amıq? Mən qız olmalıyam. Yəni olmalı deyiləm də sadəcə oyunçum qızdır. Və bu bizə verilən resurs 85 kubik. 85 kubik dediyimiz məhz o bizə kart açmağa imkan verən resursdur. Aha, oyunçu seçə bilərik. Topuşu seçək. Bu kartı götürək. Deməli, hər oyun belə başlayır. Bir nəfər seçirik, özümüzdə bağlayırıq. Topuşu seçdim bu dəfə, çünki keçən dəfə qızla oynadım və bunu istifadə edək. Yox, hə, bu bizə oyunda təqdim olunan 2 dənə kartdır. Bu başlanğıc kartıdır. Belə başa düşdüm. Nəsə başa düşdümsə ağzıma pox. Hə, öz kartlarını seç. Hə, indi başa düşdüm. Bu mən gətirdiyim kartların arasındadır. Əlavə can, sürət. Gəlin əlavə can qoyaq. Başqa kart. Başqa kart nə eləyə bilərəm? Güllələr daha çox olsun. Sonra bu nədir? Canımızı yaxından adam öldürsək 2 dənə can artıraq. Başqa. Güllə daha tez dəyişilsin. Canımız daha artıq olsun. Daha dözümlü olaq. Daha dözümlü olaq. Daha dözümlü olaq. Daha dözümlü olaq. Yenə dözümlü olaq. Bu da lazımdır. Bu güllə də lazımdır. Bir də güllə yenə çox olsun. Hazır. Döyüşə giririk. Kart aktiv elədik. Deməli oyunun kart sistemi. Oy, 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 xanım. Oy bilə. Oyunun kart sistemindən başım çıxmır açığı desəm. Yəni hələ baş aça bilməmişəm. İtə tök pulum var 1300. Bunu götürürəm ona görə. Bu nədir? Bunu da götürürəm. Bunu yandıranı götürək. Güllə lazımdır mı bizə? Lazımdır. Va bundan. Bu da mən snayper gülləsi imiş. Bundan lazımdır bizə. Vəsio. Əsas odur ki, nə qədəm istəsəm özümlə güllə apara bilirəm. Və 480 güllə apardım özümlə. Ox. Kayf. Kayf, kayf, kayf. Hər oyuncunun özəl kartları var aktiv elədiyi. Mən öz gətirdiyim kartları aktiv eləyirəm. Bu oyuncular öz gətirdiyi kartı və beləliklə komandada nə qədər nadir kartlar olsa bir o qədər də əyləncəli oyun olur və bir o qədər də asan olur oynamaq. Canımızı doldura bilərik burada müftə şəkildə, amma ehtiyac yoxdur. Kart sistemini düzün desəm axıra qədər başa düşməmişəm. Yəni bizim gətirdiyimiz kartlar necə işləyir və ya ümumiyyətlə kart sistemi necədir, amma onu da bilirəm ki, oyunun əvvəlində 2 dənə maniyyə kartı bizim qabağımıza çıxdı. Maniyyə kartı hər xəritədə təsadüfi şəkildə çıxan və bizim oyunumuzu çətinləşdirən kartlardır və ya asanlaşdıran kartlardır. Baxır indi karta. Nə qəşəkdir la, priceldən mən də istəyirəm. Yoxdur pricel, yox. Gəlin getdiyə, vaxt gözləməyə, vaxt itirməyə dəyməz. Tapancanı götürüm, tapancada 700 gülləm var amma. Bu gülləni mən haram da aparıram. Dəqiqliyi yoxlayaq. Silahın dəqiqliyi artıq. Aha. Orada hansısa silahı... Aha, silah var amıq burada. Tank əleyhi silahdır, nədir? Qaubitsa deyirlər, nə deyirlər? Azərbaycan dillər, bilmirəm nə deyirlər. Ruslar qaubitsa deyir. İndi yəqin... Oh, bunu götürüb ora daşmaq lazımdır. Aydındır. Getdi. Gəl belə eləyək də heç nə. Bir nəfər doldursun, biz də gözlə, bir yerdə dayan. Ay, sağ ol. Bir nəfər doldursun, biz də qoruyaq.
Güllə at. At. Qəşək. Attıq güllə. Bir dənəsini də yerləşdirə bilərik. Yoxsa yox elə. Amıq kömək eləyin. Ay, ay, amıq. Əllədilər. Oy, bilə yıxdılar, ey. Oy, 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 oy. Başlayan kimi buna pox idi düşdük. O gözləmirdim, gözləmirdim, gözləmirdim. Götür görüm onu. Tak, biz bunu doldurmalıyıq. 5 tane doldurmalıyıq. Bu bizim bildiğimiz Left 4'te klasik maşının benzinini doldur missiyasıdır. At görüm. Şo, bir tane de göllə koymalıyıq. Bu nədir belə? Aha, bu bizə lazım deyil. Bu yaxşı bir şeydir. A, qutu. Qutu. Qutuda bizə lazımlı olan şeylər çıxır əslində. Və məsəl üçün belə. Dördü götürüm bir dənə bunu içim. Belə deyim də sizə. Əşya işarələməyini hələ ki öyrənməmişəm. Aha, əşya işarələməyini... Oy, o nə səs çıxdı? Oy, amamıq. Amıqın qoluna bax. Kimdir mən yiyir? Öldü. Öldü, amıq elə də güclü amıq deyilmiş. Bint. Belə deyim, mən hələ öyrənməmişəm silah... Oh, zombinin tatusuna bax. Güllə, aha, bu nədir? Hə, bu nəsə ağır bir şeydir, getdi. O nədir orada? Deməli, bunu necə işarələyim mən? Orta barmaqla işarələmir. Orta barmaq nədir? Orta düymə. Orta barmaqla adam şey işarələyir. Çox böyük səhv elədim. Gərək əvvəlcədən baxardım hansı düymə nə işə yarayır. Amıq, onu çeyliyim də. Oy, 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 bu nədə? Vəv, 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 amıq, filfil o. Davay, dol, uy, bu nədə? Gəlmə. Əb, şö, partladı. Qırmızı yerlərinə basanda təbii ki ağrıyan, ağrıyan yerinə vuranda öləcək. Hammerə otur, hammer nədə, amıq? Hə, hammer maşındır, hammer nədir, nədir? Aha, o botdur. Şö, ay bilə, adamı qoyduq, getdik. Kat sen gəlir burada. O, ortadakı cındır mənəm, dostun yarı yolda qoyan. Və 3 nəfərlə davam edirik, daha doğrusu 3 nəfərik, cəmi. Şö, qutardı elə bu. Nə qəşəkdə, qısa, belə, kompaktlı. Ləzzət elədi. Artıq biz 105 kubik yığdıq. Bilməm, şəkərə oxşuyur. Şəkər kubiklərinə oxşuyur. Və istifadə eləyə bilərik bunlar üçün. Bir dənə bundan açdıq. Bir dənə bundan açdıq. Buna pulumuz çatmır. Qəşəng bir şeydir bu. Yaxından öldürməyə imkan verir. Əslində, belə baxanda bir oyun oynasaq, artıq aça bilərik onu. Ox, nə qəşək silahla başladım. Deməli, başqa bir oyunun ortasına qoşuldum və bot idarəsini öz üzərimə götürdüm. Nə gülləlirsən məni? Və belə deyim, sizə babat bot götürdüm. Çünki botun 500 gülləsi var hər silahdan. Yəni, konkret qəşən kemadır. Quşlar var, quşlara dəyməməliyik, məlum məsələ. Quşlar bu oyunda çox cındır varlıqlardır. Quş... Kimdə mən yiyən? Kimdə mən götümü yiyən? Fikir verin, quşlardan başqa hər yerə dəydi, quşların vecinə deyil də, yəni. Bax, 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 cındıra bax! Oy, bilə. Cındıra bax, ha, ha, ha! Öldü, şö. Şö, neysə, öldü yekə. Yekə gədə öldü. Bu nədir burada? Bombadır nədir? Yox, gülləymiş. Bunlar gəldə burada ilişdilər, qalxmağa çalışırlar. Yoxsa nə? Yoxsa orada nəsə var maraqlı? Bunlar niyə bu barın arxasında durublar? Amma sizə bir şey deyim, burada güllə su yerinə axır, haa. Yəni, 400 güllə deyirəm, 400 güllə, 400 güllə hissi yaratmır. Elə bilirsən, 200 güllə falan var. Elə bil, ilk dəfədir paintball-a gelirsən də, yəni. İlk dəfə paintball-a gedirsən, 100 güllə verirlər sənə, o 90 gülləni ilk 1 dəqiqədə işlətsən. Qalan 10 gülləni də 9 dəqiqə uzadırsan, yarım saat uzadırsan.
Aha. Nəsə fikir verdiniz, o oyuncu da dedi, hiss elədiniz onu. Oyunda şey oldu. Nədir? Bununla heç bir mənim gülləm deyil. Oyunda nəsə zəlzələ oldu. Oyuncular da dedilər ki, hiss elədiniz onu. Oyuncular dediyimiz botlar. Aha. Oyunun qəhrəmanlarından birinin evinə yaxınlaşdıq, gəldik. Oyuncu ilə onun haqqında danışır. Şo. Aha, bu belə. Getdik. Getdik. Xəritələr maraqlı da öz aramızdır. Xəritələr maraqlıdır. Xəritələr o zombi apokalipsis hissini yaşadır. Əslində dayanıb baxmıram heç vaxt yoxdur deyə. Aya. Aha, bir gülləyin ikisini öldürmək olur, qəşəng. Oyun mənim gözləntilərimi. Oy, amıq. Bu daha yaxşıdır indiki silahımızdan, amma yüngül silahdır, ağır silah deyil. Mənə isə ağır silah lazımdır ki, zombiyə dəyəndə zombi cırıq-cırıq olsun. Zombinin belə dalını dağıtsın. Sözün əsl mənasında dalını dağıtsın, ha, yəni buna baxın. Gördünüz nə günə qoydu? Baxın, gördünüz nə günə qoyur? Baxın, baxın. Gördünüz? Dağıtdı. Sonra bu arada botlar arada gicdə eləyir. Təcrübələnməyin. Oy, kimdir ala? Kimdir mən bu dəqiqə dalımı dağıdır? Hə, gəl. Buradan belə buradan ara çıxmalıyıq evə. Yaxşı. Hamını saxlayaraq. Nə oldu ala? İnternet deyəsən məni üzə çıxarmağa başladılar oyundan. Dadı, oyunun şirkəti də yəni. Dediyim kimi mənim oyun vaxtım bitdi artıq. Bu arada oy, bu nə də nəysə lazımsız bir şeydir. Daha doğrusu lazımlı bir şeydir, sadəcə biz hələ bilmirik. Şo, bunu şey elədik, əlindən aldıq. Bəli. Ədi, sənin hörmətli müştərinə bilet gör, oyunun ortasında zəng gəlib mənə. Hörmətli müştəri. Da hörmətli müştəri. Bu nədir ala? Dişdir, qabırğadır, onurğadır, nədir? Nə oldu? Bu nə səslərdir çıxır burdan? Bu nədir? Şoker. Elektrik vurmaq üçün. Gəl zombi ilə təsir eləyəcək elektrik. Aa, bunları patlatmalıyıq. Bunun içində qəşən şeylər verir. Bax görürsünüz belə bir şey. Aa, bunu götür, amıq. O zombiləri kim qızışdırdı sən canı? Demək ki, mən qızışdırdım şeyi patlatdım deyə. Belə deyim də, oyuna baxıram. Əslində, Left 4-də alışmışam deyə, Left 4-ün stilinə alışmışam deyə, yəni illərlə Left 4-də oynayan adam kimi. Belə baxıram, yəni demək olar ki, bir çox şeyi oradan götürüblər. Məsəl üçün, oyuncunu mən zombilərdən qoruyanda məndə yuxarı küncdə yazır ki, oyuncunu qorudun. Konkret yazır da yəni. Ha, fişo, bura getməliyik deyilə. Burada qəşək silah var, amma onu necə işarələyim sizin üçün bilmirəm. Aha, şo, buranı bildim. Bura bayaqki xəritədir, bayaq oynamışdıq bura. Burada bunu lazımdır. Komanda namısı gəlməlidir bura. Aa, bu qəşəng temadır bu arada. Bütün komanda, soxçı və nə danışsan arxa fonda. Bütün komanda bir yerdə olmamış, oyunda irəliləmək olmur. Bu gözəl bir şeydir, niyə? Çünki Left 4 Dead-də oynayanda arada dostların cındırıq eləyəndə qaça bilmirdin, səni yiyirdilər. Uy bilə, adam aruşdu. Adam aruşdu. Aha, sağ olsunlar, bomba atırlar. Bomba atırlar deyə
sağ qalabildik bir müddət. Amma bir müddət. Bu xiyara da mənə kömək eləmək əvəzinə ki, mən də gedim çatım evə. Məni qorumaq əvəzinə. Qaldıramıq, qaldır, qaldır, qalxamıq, qalx, qalx, yaxşı olacaq. Kreditini bağlayasan, ipoteka qutaracaq, gəl. Qalx, qalx, getik, getik, getik. Bu nədir, güllə, götür. Götür, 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 götür. Amıq, götür, gəl, qapını bağla. Save zone-dur bu. Bank zəng eləməyə vaxt tapır. Hörmətli müştəri sən ağlasın. Hörmətli müştəri. Bu nədir? Sniper. Lazım deyil. Sniper idi mən. Heç baxmadım. Nə var burada maraqlı? Heç nə. Burada nə var? Bu nə? Qantel. Of, məndəki qantellərdən. Gedək. O, məndəki qanteldən ala. Deyənə. Oyunda məndəki qanteldən var. Buna bax. Ləzzət elədi. Ay bilə, bir ildir tərpədmirəm qantelləri. Aha, bu qədər pulumuz var. Nəyə istifadə edəcəyik? Bu nədir? Qəşən şeydir, amma lazımdır. Aha, buradan davam edirik də. Ya yox. Bu arada bu oyunda prizel sistemi falan daha maraqlıdır. Daha responsiv deyim buna, nə deyim. Şo, elə bu. Şo, zombilə qutardı. Bu bayaqçı xərtədə, burada getmişdi biz, qabaqda keçmək lazımdır. Da buradan keçmək lazımdır, qarşı tərəfə. Biz buranı artıq bir dəfən keçmişik. Yə, biz deyəndə mən keçmişəm, buradakı komanda keçməyib. Keçən dəfə heç buranı necə keçdim, nə elədim, xəbərim olmadı. Prost bunların arxasıca getdim. İndi bunlar mənim arxamıca getsinlər. Hə! Belə eləyirik, vəsio. Bu qədəm. Gülləmiz var, mən sizə dedim, güllə burada su yerinə axır. Güllə yoxdur. Onu nə götürdü? Nə götürdü? Mənə lazımlı bir şeydi o. Gəlin, getdiyə, gəlin. Burada da zombilər aradan tökülüşməlidir. Şaxtaları partlada partlada getməliyik. Aha, güllə burada su yerinə axır demişdim sizə. Hələ də deyəcəm, çünki artıq 400 güllə mənə elə də çox gəlmir. Aaa! Ay bilə! Ay bilə! Gözdə 4 nədir? Həbsə özümü sağaldım. Eyb yox, eyb yox. Təbii ki, eyb yox. 5 nədir bu arada? Aha. Can sağaldanım var idi, amma canım niyə get-get azalır mənim? Xeyr ola. Xeyr ola. Canım niyə azalır, hə? Mən necə istəyə bilərəm onlardan can ki, mənə can verin. Nə də orada, nə? Begavoy da roşqada gəzir elə bil oradakı. Aha, burada açılmır qapı, mənə can lazımdır. Aha, buralarda nəsə bomba falan var, onun ağzını tutub partlatmağa. Aha, adam məni qorudu. Aa, bu zombilərdən düşürmüş. Güllələr zombilərdən düşürmüş. Məntiqli, məntiqli. O zombilərdə tökülüşməyə davam edəcək ta ki mən onlara yamaların ağzını bağlayana qədər. Canım getdi, öldüm. Mən öldüm. Mən öldüm, mən öldüm, mən öldüm, mən öldüm. Ölməmişdən əvvəl bir dənə ora belə bir şey eləyim. Çox gecələdim, amma elədim də yəni. Can verin, amıqlar mənə. 5 nədir? Abi öldü. O mənim gələcəyimdir. Çünki mən də öləcəm indən sonra. İndi, hə, oyandı.
Nətər oyandın amıq? Aaa, oyunda can sistemi var. İndi yadıma düşdü. Oyunda öldümsə qayıda bilərəm. Oyun çox rahat da, belə deyim sizə. Yəni, bir oyuncu üçün oyun çox rahat. Bu qırmızı bomba şey deyil. Ay, yoxu deyilmiş. Oy, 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 yedilər, yedilər, yedilər. Yedilər amıq məni. Qaldır da, nə olur. Ay, götün ağzıma sox deyək. Deyir olan şeydir. Kişin başına iş gələr. Öpürəm də. Mən kişi oyuncu seçmişəm. Yox, mən qız oyuncu seçmişəm. Aha, buradakı zombilərin sonu yoxdur. Daha doğrusu olacaqdır. Buradakıların yoxdur. Anyone's got a grenade, feel free to just throw it down there. Hə, qranat lazımdır, düz deyir. Xiyar deyir, qranat lazımdır. Prosto bilmirəm hansı düymə ilə ona cavab verim. Kim məndə qranat yoxdur. Əl çəyin məndən amıq. Bunu açmaq üçün instrument lazımdır. Aş görüm. Bunu da götür. Bu bilmirəm nədir. Güllə. Qılıç deli tapança. Bint. Qumbara yoxdur amıq burada. Şok. Ha, bu güllə. Ox, tapança. Granat. Granat. Şo, bu qədəm. Şo, bu qədəm. Elə bu lazım idi bizə. Bir dənə də qumbara verdi, nə olar amıq. Hamada qumbara var. Yox, heç kimdə yoxdur. Gedək. Bəlkə də lazım idi qumbara, prosto götürdüm, işlətdim. Aa, vso, artıq çatdıq evə. Aha, safe zone ardadır, safe, qorunma otağı ardadır. Qorunma otağı nədə, ala, bu nə pis dedim, ala. 31 canım var. Eşq olsun bu rəqəmi sevənlərə, ədədi. Rəqəmləri. Sayı, nə bilim. Gəl, gəl, amıq, gəl, gir, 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 gir içəri. Girin içəri, gəlin, gəlin, bəs çöldə oynaşdınız, gəlin. Burada heç kim yoxdur, burada zombi yoxdur, sakitçilikdir burada. Gəlin. Gəl amıq. Amıq gəl. Gəl amıq. Davay, Dream Team bləd. Arzu komanda, arzulanan komanda, zor komanda da yəni. Arzuladığım komanda, naxsana baxlava. Buradakı kanalı açırıq, kanal nədir? Hə, açdım, artıq, yox açmadım. Aha, 100 xal verib və seriyanı tamamladım. Yeni kartımız var. Gördünüz və buranı, bunu bitirdim. Və burada yeni kanallar var. Kanal dediyimiz bilsiz nədir? Sadəcə keçirik, bu xalı alırıq və missiya şəkilində kartları açırıq. Məsəl üçün, indi açdığım kart kimi. Və mənə bir dənə sual, mənim bir dənə sualım var. Mən bu kartları adnarazıq istifadə edirəm, yoxsa bunlar həmişə qalır mənə? Yox, bunlar məndə həmişə qalır. Bax, burası maraqlıdır. Gözəl. Mən əslində sevirəm nəsə məndə ömürlük qalanda oyunda. Yəni, açdığım şey məndə həmişəlik qalanda. O, sevirəm o temanı. Ona görə də oyunlarda daha çox qalırlar. Məsəl üçün, Point Blank-də qalmıram, çünki orada o rubldan alınan silahlar falan vardı, hamısı məhdud sayda idi, məhdud vaxtla idi falan. Ona görə oyuna çox isinməmişdim. Amma bu oyun mənə ləzzət elədi. Kartlar bizdə ömürlük qalır, sonda da çox əfsanəvi şeylər verir bizə. Şəkillər, kartlar, yüzlü kartlar. Sadəcə oynayırsan, kartları açırsan, kartları özündən komanda yaparırsan və nə qədər çox kart açmışsansa, komandada adamlar nə qədər çox kart açıbsa, bir o qədər də oyun asan və əyləncəli olur. Mənim isə vaxtım burada bitir. İzlədiyiniz üçün təşəkkürlər. Back 4 Blood oyunuydu. Oktyabrın 12-si çıxır. Ala bilərsiniz indidən. İndi çox bahadır təbii ki. Mən isə Trigintaseptim. Növbəti videolarda görüşənə dək.